Herkese selam dostlar. Merhaba. Bugün yepyeni bir coin ile karşılaştığım coin'imizin adı Baby Evas adında coin dostlar. Telegram, Bino ve Tart olmakla 3 bölümün ayrı web sitesi dostlar. Etrafında hakkında inceleme dostlar. Yani tüy incelemeye demişler. Revif dostlar. Yani Türkçe demişi inceleme dostlar. Bizim dilimiz değilse dostlar takdimat bir videosu olacak. Ben ne olup ne olmadığını hakkında ben almak vereceğim. İsteyenler alım edebilirler. İsteyenler alım dostlar. Yani, yani istemeyenler almalı tabi ki. Söz sözlerine çekecek video dostlar. Video çekecek kanalıma abone olup videomu beğenmeyi yerden çıkartmayın. Səvmə samat kanal keçə bilə. Fən <coughs> qarşımızda belə bir səhifə açıldı dostlar. Burada gördüyünüz kimi ilk növbədə Telegram kanallarının adresləri verilib. Amma ondan əvvəl biz bunun ekonomikasına baxaq. Kürək nədir, nə deyilir dostlar? Burada gördüyünüz kimi 10 faiz pul dillər arasında paylaşılır. Amma dollar olaraq paylaşmağı çox yaxşıdırsa. Gördüyünüz kimi bunu da boost olaraq qeyd edirik. Boost və ya ə EOS kimi paylanır dostlar. Yəni EOS-unda gələcəyə dair çox böyük ümidləri olan bir coin-dir dostlar. Yəni baby EOS-da onun adı altında çıxmış iki tip bir coin-dir dostlar. Necə ki məsəl DQ coin-inin altında çıxmış Shiba Inu-lar var, desən, bu da elə bir şeydir dostlar. Bacara bilsələr çox böyük yerlərə gedə bilərlər və mən bunun üçün əlimdən gələni edirəm və öz videoumu çəkib sizə təqdim edirəm dostlar. Burduruz indi avtomatik likvid və barın dostlar. 2% avtomatik sizdə likviddə kəsir və onun likvid pulla göndərir. Bütün likvidlər yandırılır dostlar və heç vaxt geri qaytmir təbii ki yandırılandan geri qaytmir. Burada avtomatik buy var, yəni geri almaq dostlar. Sizin gördünüz ki, aldığınız pulun 2 faizini BNB olaraq buy EO hesab edir. Məsələn necə dostlar? Onu da yandırır dostlar. Burada gördünüz ki, məndə game-də toplam üzrətinin 2 faizi avtomatik olaraq BUEO-su yenidən satın almaq üçün qullanır. Bu kilid qiymət dəyərində avtomatik olaraq qalır, yəni. Yani özellikle sizin aldığınız mesela 100 dolar kalırsa sonra çıkardı 2 dolar kalırsa ve öyle salır ve onu da likvid de geçtiğin. Burada saat 3'de dostlar burada tokenimiz hakkında laf etrafla da Likvid yani bir bir ya stabil coin olmak isteyecek elbette dostlar. Yedi de buz vesaire kimi. Yani ciddi artman, bir bir özün değeri cekliyiz artmağını istiyor. Hansa bir CW. Burada gördünüz kimi avtomatik burn var, yəni 1% ilə avtomatik yandırılır. Burada gördünüz kimi residue fee var, yəni 15% kəsilir ki, o da burada gördünüz kimi paylaşılır dostlar coinlər arasında. Burada EOS Vaat'ın baby nedir dostlar? Çok güzel bir şekilde izahat veriblər dostlar. EOS çok büyük potensiallı bir özne, öz altında blockchain olan bir sistemdir. Baby EOS bu blockchain'in altında işlemek istedir. Fazla ancak dostlar yeni bin, bilans smart chain'de. Gələcəkdən isə EOS'u smart chain'e keçəcək. Və bu token, və bu token o, orada keçdiği anda EOS'u takip eden insanlar da almağa başladı. Və bu da çok büyük Şeylere ihtiyaç sadıdır. Bu da topluluk kodları, yani grupta olma kodları. 1000 lira EOS verirler dostlar. Yani 5000 dolar idi. Çünkü EOS'un sahibi, yani EOS'un biri 5 bir dolar dostlar. Burada gördüğünüz gibi lansmandan sonra verilecek dostlar. Boost, BNB veya EOS'un yanılma, yani ikisinin üçünden birini dostlar kim istesin. Burada ortaklarımız hani Dext, e, Birint, pankeksvap və s. dostlar. Əvvəldə ikinci ikinci daha yaxşıdır. Burada necə almaq olar haqqında məlumatı. Trust Wallet və ya MetaMask yüklüyü. Daha sonra Trust Wallet MetaMask-a bəyinni göndəririk dostlar. Binance Smart Chain-dən və daha sonra almirik. İndi alım etməyi də göstərəcəm dostlar sizə və qrafiki də göstərəcəm. Burada inevitable grows və swap to baby. Yuxarı baxdığınızda burada buy və chart var. Mən artıq daxil olacağam dostlar. A, bir dəqiqə niyə girmədi? lansman hələ olmayıb çünki dostlar lansman olduqdan daha sonra olacaq. Və grafik də burada görə biləcəksiz dostlar, çox sadə bir şəkildə. Yəni bizə kontrakt adresi verəcəklər lansmandan öncə. Biz lansmandan öncə o kontrakt adres götürəcək və bura yazılacaq dostlar. E, burada gördünüz kimi burada wallet yerinə yazıldı da lansman Yəni o adresə artıq biz burada launcha daxil olmuşuq. Siz burada bio, chart, tokens, about, partners və CPS var dostlar. Burada anlıq anlıq söhbət edə bilərsiniz. Məsələn, hello yaza bilərsiniz, sizə cavab verəcəklər. Həmçinin çox etmə anında öz suallarınızı burada gəlin kimi öz adınızı, emailinizi və səl göndərsəniz, sizə ən qısa zamanda dönüş edəsinlər, dostlar. Burada launchman haqqında məlumat üçün launchdan əvvəl pul verildiyi gördüyünüz kimi launch burda görsə baby buların Telegram qrupuna katıldaq dostlar Telegram dedikdən sonra bizim BBE üçün burada dostlar hələ qeyd eləməyiblər amma mən burada BBE üçün Telegram qrupuna qoşulacağam. Gördüyünüz kimi mən artıq BBE-nin Telegram qrupunda varam dostlar və burada gördüyünüz kimi katlovuna baxa bilərik. Katlovuna daxil olaq dostlar, burada katlovuna açaq və nə vaxtda kimi gedəcəyi haqqında məlumat alaq. Burdan daxil olaq dostlar katlovuna. Gördüyünüz kimi 4 saat artıq BBE-nin fair launch-ı başlayır, yəni 4 saat sonra Fairlance başlayır. Məncə indiyə, əgər alacaqsınızsa, hər şey hazırdır, dostlar. Mən dinlədiyinizə təşəkkür edirəm. Kanalıma abunə, videonu bəyənməyə yardam çıxart. Mən əgər daha çox belə videolar görmək istəyirsinizsə, yorumda bildirə bilərsiniz. İncələməmi istədiyiniz coin varsa, mənə Telegramdan və ya YouTube-una yaza bilərsiniz. Əgər məndə işbirliyi etmək istəyirsinizsə, Gmail, Telegram, adreslərimi və Instagram adresimi açıqlama kısmına qoyuram. Oradan yazaraq mənə ulaşıla bilərsiniz, yəni Mənimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Gələn videoda görüşənəyəm. Özüyaşmaq.